xüsusi karantin rejimi avqustun 1-nə dək uzadılıb. İyulun 10-undan etibarən iri ticaret mərkəzlərində bəzi fəaliyyətlərə icazə verilməyəcək. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, iri ticaret mərkəzlərinin nəzdində uşaq və digər əyləncə mərkəzləri və kinoteatrların fəaliyyətinə icazə verilməyəcək. Bundan əlavə, dini ibadət yerlərinin, məscidlərin ümumi olaraq 50 nəfərdən çox olmamaq şərti ilə fəaliyyətinə icazə verilir. Əlavə edək ki, qapalı bazarlarda insanlar sosial məsafəni gözləmək şərti ilə tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə etməlidir. Lakin idman zallarında maskadan istifadə məcburi deyil. Əlavə olaraq bildirək ki, 2021-ci il iyulun 1-dən etibarən COVID-19 pasportu və ya COVID-19-a qarşı immunitet sertifikatı tələbi müəyyən edilən iş və xidmət sahələrinin işçilərinin ən azı 80%-nin belə pasporta və ya sertifikata malik olması tələb olunur.